Hansı cümlədəki ismi birləşmələrin hər biri müstəqil cümlə üzvüdür? Fəxrəddin onun həsrət dolu baxışlarını düşündükcə yuxuya getmişdi. Yuxuya getmişdi kim? Fəxrəddin. Burada feili bağlama tərkibindən istifadə olunub və bütövlükdə cümlənin zərfliyi olur. Yəni ismi birləşmələrimiz var, amma feili bağlama tərkibinin içərisindədir. Xəzər dənizində geniş araşdırma aparanlar bizim mühəndislərdir. Mühəndislərdir. Kim? Xəzər dənizində geniş araşdırma aparanlar. Yenə də ismi birləşmə feili sifət tərkibinə daxildir. Müstəqil deyil. Ayqır gölünün suyuna həsrət qalan azərbaycanlılar o ərazilərdə gəzəcəkləri günləri səbirsizliklə gözləyirlər. Gözləyirlər kim? Azərbaycanlılar. Hansı? Yenə də burada da feili sifət tərkibimiz var, təyindir. Hansı günləri o ərazilərdə gəzəcəkləri. Yenə də ikinci feili sifət tərkibimiz təyin olaraq iştirak edib. Bu da həqiqətdir ki, vətən torpağını qorumaq üçün canımızı qurban verməyə daim hazırıq. Vətən torpağını qorumaq üçün məstər tərkibidir, zərflik olur. Nəyə hazırıq? Canımızı qurban verməyə. Bu da olacaq bütövlükdə bir cümlə üzvü, ismi birləşmə deyil. Cavabımız bu variant olur. Gözlərimin nuru ismi birləşmədir, mübtədadır. Evimin yaraşığı da ismi birləşmədir və mübtəda kimi iştirak edib.